Nuseyriyyə firqəsindən başladıq, Nuseyriyyə firqəsindən danışdıq və dedi ki, Nuseyriyyə firqəsinin banisi dedi Muhammed bin Nasir Əl-Basri Ən-Numeyridir, əsli, yəni məcusilərdən, yəni farslardandır və dedi ki, onlar da, yəni əsas onun yaranması da, yəni o 12 imam şiələrinin ayrılmasının əsas səbəbi onun yəni batil etiqadı idi ki, o özünü Mehdiyə qapı elan eləmişdi. Necə ki, o deyilirdi ki, Həsən 11-ci imam olan Həsən Ələsqərinin oğlu Mehdi doğulub, yəni qeybə çəkilib və o da Mehdiyə olan qapı, yəni Mehdi olan qapı onu demək istəyirdi ki, yəni Mehdi onunla əlaqə saxlayır. Niyə görə? Cəmatın buna yaxınlaşmasından ötəri və buna dedi ki, İmam Əsqər özü, yəni 11-ci imam özü buna çoxlu rəddiyələr eləmişdi və insanlardan onu çəkindirirdi. Həmçində onun, necə deyirlər, şi alimlərindən də bunu qeyd ediblər ki, onun necə pis insan olduğunu, ondan sonra Lutu qövmünən olduğunu, yəni onu pisləyiblər. Həmçində onların zərərlərindən danışdı, Nuseyriyyə firqəsinin zərərlərindən danışdı ki, onların zərərləri, necə deyərlər, Yahudi və Xristiyanların müsəlmanları elədiyi zərərlərdən çoxdur. Və sonra isə biz qalmışıq, yəni 5-ci fəsildə qalmışıq və o da Nuseyriyyələrin öz əqdələrini gizlətmələri. Yəni, və orada düzü 9-10 dənə bab var, dedi ki, gələn dəsədə qalanı tamamlayacaq və ümumiyyətlə bu Nuseyriyyə firqələri, firqəsi daha doğrusu, bunlar öz etiqadlarını daima çalışıblar gizlətməyə, müxalif olaraq əhlüsünnəyə qarşı. Nə barədə? Çünki əhlüsünnə onların əksi olaraq, əhlüsünnə daima istəyib, bu gün də biz Azərbaycanda istəyirik ki, kim ki əhlüsünnəyə böhtan atır, vahabilər nələr nələsə deyirlər, onlara yaxşı olar ki, həmən ədəbiyyatlar oxusunlar, Quran oxusunlar və haqqı bilsinlər. Çünki haqq sən, mən deməklə deyil. Çünki bugün dindən çox insanlar danışır. Ancaq haqqı isə nə olur? Çox bilənlər çox az. Niyə görə? Cahiliyyənin ucbatından. Yəni, insanların savadsızlığından. Ağız deyib, qulaq eşidib, başqa yerdə danışırlar. Yəni ki, şairlərin yayılması ilə bu cür fitnələr yayılıb. Hansı ki, Nuseyri ilə isə istəmirdilər. Onların əqdələri, məhzəbləri, camat, onların sillərin bilsin. Niyə görə? Onlar özləri bilirlər ki, özlərinin yəni batıl olduğuna görə. Həmçində baxır ki, onlar yəni özlərinin sirlərini açanları görür ki, həqiqətən çox vəhşiləşini öldürüblər. Necə ki, onlardan yəni Nuseyriyyə şeyxlərindən biri olan Süleyman Adni, Əl-Adni adlı biri, yəni o artıq, necə deyərlər, Amerikaya gedəndən sonra bu artıq, necə deyərlər, Nuseyriyyədən çıxıb və o artıq, necə deyərlər, Nuseyriyyə haqqında, yəni Nuseyriyyədən dönmüşdür və onlar haqqında kitab yazmışdır. Onlar haqqında kitab yazıb və o həqiqətən o kitabda Nuseyriyyənin iç üzlərini, inşallah biz onlardan bir neçə formalarından danışacağıq, o orada onların iç yüzündən danışmışdı və bunu da Nuseyriyyədən olanlar, yəni Nuseyriyyələr, yəni o həqiqətə firqədə olanlar, onlar onu neçə dəfələrlə çağırdılar və dedilər ki, olan olub keçən keçib, yəni ona mülamini göstərdilər, lütfli göstərdilər, ne deyirlər, başını alladıb, nəhayət o Amerikadan onların yanına gələndə bu da Əl-Ləziqi adlanan yerdir ki, bu da təxminən harbisa Pakistan zat tərəflərə düşür, yəni o İran, Xorasan bu zonalara düşür ki, o öz yerinə qayıdandan sonra Nuseyriyyə şeyxləri, yəni adamları, o firqənin adamları bunu tutunaydılar, diri-diri yandırdılar. Yəni bu da onu göstərir ki, bunlar öz sirlərinin, yəni ifşa olunmasını qətiyyətən istəmirdilər. Niyə görə? Çünki özlərinin batil olduqlarını, yəni bilirdilər. Və onlar, amerikanlar da, yəni onun bıraxdığı kitabı, təxminən 1863-cü ildə, miladi 1863-cü ildə o kitabı çap eləmişdilər və orada da onların iç yüzləri ifşa olunmuşdu və sonra isə bunun Nuseyriyyə firqəsindən olan insanlar o kitabların bütün nüsxələrini yığıb yandırmışlar və bu gün də o nüsxədən demək olar ki, o kitabdan bir nüsxə də belə qalmayıb. Və onun içərisində olan isə, yəni Süleyman Aldın'ın yazdığı yəni məlumatlarda isə o əsas onların demək olar ki, iç üzlərindən açıb, yəni ifşa eləmişdi ki, hansı ki onlardan biri oydu ki, Nuseyriyyələr etiqad edirlər ki, Əli, yəni İmam Əli, yəni ilahdır. Yəni ilahdır və onlar iddia edirlər ki, Nuseyriyyələrin yarısıları da, yəni bölünüblər və yarısıları deyirlər ki, yəni yarı cəmatı deyir ki, o Əli qəmərə, yəni ayda formalaşıb, yəni aya, necə deyirlər, aya dönüb, yəni necə deyirlər, onlar ki, Əlini ilah saydılar və deyirlər ki, Əli artıq ayda mövcud, yəni ay Əlidir.
Yəni əli ayda mövcudlaşıb. Və bəzə deyirlər ki, əli günəşdə mövcudur. Yəni, günəşdə həll olub. Yəni günəşə qarışıb. Ona görə də onlardan görür ki, yarısı, yəni o Nusayriyyə firqəsinin yarısı, yəni aya ibadət eləyir, yarısı da yəni günəşə o etiqadla ki, yəni onların o ilahları deyim, onların ilahı olan əli ya aya ya da qəmər, ya aya ya da ki günəşə, yəni mövcudur. Onlara ora qarışıb. Və ikinci etiqadlarından biri onlar odur ki, onlar ruhun necə deyirlər, nəsx olunmasından danışırlar. Yəni düz o etiqadlar bəzən danışır ki, o kitabında qeyd edir ki, yəni Nusayriyyələr ruhların nəsx olunmasından danışır. Yəni insan öləndən sonra o ruhların bir insandan başqa insana keçməsi, yəni bu batıl etiqad da xüsusən də necə deyirlər, bütpərəstlərdən, məcusilərin etiqadıdır ki, hansı ki İslamdan qabaq olan məcusilər də bu etiqaddaydılar ki, onlar deyirlər ki, yaxşı insan ruhu yaxşı yer, pisin ki pisə keçir. Bu da hamısı yəni Nusayriyyələrin əqidələridir. Və üçüncülərində isə o açıqlamışdı ki, yəni Süleyman Əl-Kitabında açıqlamışdı ki, Nusayriyyələrdə sir olan kəlimə ayn, min, bir də sad hərfidir ki, hansı ki ayn Əli deməkdir və min Muhammed deməkdir və sin də Salman deməkdir. Yəni bu onların sir sözləridir. Və o öz kitabında qeyd eləmişdi ki, Nusayriyyələrin özləri müqəddəs kitabı var, hansı ki o kitab, yəni Quran deyil, Quran müsəlmanlarda da, amma Nusayriyyələr isə tamam başqa bir özlərin etiqad elədiyi başqa kitab var. Həmçində o öz kitabında qeyd eləmişdi ki, Nusayriyyələrin əqidələri İslamdan qabaq olan məcusi və vətəni də bütpərəstlərdir ki, deyir ki, Nusayriyyələrin əqidələri İslamdan qabaq olan məcusi və bütpərəstlərin əqidəsidir. Yəni, eyni əqidədir. Yəni, bu öz kitabında bunu qeyd eləmişdi. Ancaq Nusayriyyələrin, yəni 6-cı bölmədə isə Nusayriyyə firqəsinin insanları öyrətmək bölməsində isə ümumiyyətlə onların təlimləri demək olar ki, ayrı-ayrıdır. Yəni onlar qadınla kişinin təlimində fərq qoyurlar. Hansı ki, əhl-i sünnədə yəni qadınla kişinin təlimində fərq qoyulmur. Yəni qadın öyrədilməsindən kişinin öyrədilməsindən fərq qoyulmur. Yəni eyni tədris bunlara da keçirilir. Ancaq bunlarda isə fərq qoyulur. Yəni bunlar ümumiyyətlə qadını yəni elmdən uzaqlaşdırırlar. O da niyə görə? Qadınların naqis olduğuna, hiləgər olduğuna. Onlar misal gətirirlər ki, yəni qadının hiləsi deyir şeytanın hiləsindən də pisdir. Hansı ki, Quran-ı Kərimdə Allah Subhanahu şeytandan buranı deyir ki, İnnə keydə şeytan kənə daif. Həqiqətən deyir ki, Allah Osman deyir ki, həqiqətən də şeytan hiləsi nədir? Yəni, zəifdir. Ancaq Yusuf surəsində, yəni Allah Subhanahu taala, yəni qadınların hiləsinə daxil deyir ki, İnnə keydə kunnə azim. Həqiqətən onların hiləri nədir? Çox əzəmətli hilədir. Və baxımdan, həmçinin onlar başqa dəlillər də gətirirlər ki, deyir, Qabil, Habil öldür nəyə görə? Qıza görə. Və deyir ki, Lutla Nuhun qadınları nəyədir? Onları xəyanət elədi. Həmçinin deyir ki, Zəkəriyyə peyğəmbər öz arvadına görə öldü. Yəni, arvadının pozuntusuna görə yəni edam elədi. Və bu cür şeylər bunları gətirməklə, ümumiyyətlə, qadının təlimini eynirlər, kişidən qat-qat ayrılırlar və onlar öz təlimlərinin sirlərini qadınlara bildirmirlər və xüsusən də onlar, necə deyirlər, qadınları özlərindən əsas başlıca bir funksional bir şey, rol kimi tanımırlar. Yəni, baxmayaraq ki, insan, yəni İslam şəriəti qadınla kişinin hüququnu tam verib və qadının hüquqları var, kişinin hüquqları var və kişi öyrənə biləcək elmi qadın da öyrənə bilər. Amma isə Nusayriyyələrdə bu əksinədir. Yəni, bunlar qadını aşağı saydığından, yəni qadını aşağı saydıqlarından təlimdə də onların arasında yəni, fərq qoymuşlar. Və onlar kişilərin təlimində isə onlar... Düz onlarda başqa-başqa üsullar var ki, hər hansısa bir insanı özlərinə götürmürlər. Çünki biz batıni yerdən danışanda dedi ki, batıni firqəsində də onlar təlim vaxtı, onların da öz metodları var. Yəni, onlar da 10 mərhələdən keçirlər. Yəni, o elmi öyrənmək istəyən, batıni olmaq istəyən 10 mərhələdən keçir və dedi ki, birinci söhbət edirlər, qəlbini alırlar, sonra ona vəsvəsələr, sonra vəsvəsələr cavablar və nəhayət artıq vədalar neynirlər. Ancaq bunlarda fərqli olaraq isə bunlar hər hansı bir insanı, yəni öyrətməkdən, yəni Nusayriyyə firqəsinə daxil olub. Onu öyrətməkdən onlarda metodlar, metodlarından, yəni vəsf odur ki, o insan yəni başının üstünə əqqabını tutur, yəni öz əqqabını başının üstünə tutur və sonra gəlir şeyxlərin yanına. Və şeyxlərə əgər razılığa gəlsələr, yəni başından əqqabını salır aşağı, yəni əqqabların başından salır aşağı,
Güya bunu öz, necə deyirlər, öz elmlərinə daxil edirlər və günə burada buna onu elm öyrədirlər. Yəni bunu elm, yəni güya bu, bu cür forma eləməklə bunlar artıq elmə daxil olur. Elm öyrənməyə icazəli oldular və burada da onlar yəni mərhələlərdən, 3 mərhələdən keçirlər. Yəni birinci mərhələ odur ki, birinci mərhələ yəni cahili mərhələsi adlanır ki, onlar yəni o öyrənmə hissəni, yəni elmə hazırlayır. Hansı yollarla, yəni onları necə deyirlər, yəni o insan, hansısa ki insanı öyrətmək istəyirlər, onları hansısa bir imtihan yolu ilə, sınaq yolu ilə, yəni öz məzhəblərinin sirrini daşıyacaq insanları seçirlər. Bu onlara birinci mərhələ sayılır və ikinci mərhələdə isə təliq, mərhələtü təliq sayılır ki, o həmən insana öyrətmək istədikləri insana öz məzhəblərindən yüngülvari şeylər öyrədir. Yəni ki, onu tam yükləmirlər, tam öz şəriətlərini onlara öyrətmirlər, yüngülvari şeylər öyrədirlər ona. Və üçüncü mərhələdə isə onlar ən hündür mərhələdə ki, ona mərhələtü sümə' deyirlər ki, yəni eşitmə mərhələsi. Bu mərhələdə öyrənmək istəyən tələbə hər bir şey oxuyub öyrənə bilər. Yəni artıq o iki mərhələni keçəndən sonra, yəni savadlı insan sayılır və bütün nə şey varsa hər şeyi yəni öyrənə bilər. Yəni bu da onların yəni öz təlimlərində qoyduqları metodlardır. Ancaq onların əqidələrinə gəlib çatanda isə, yəni onların 7-ci bölmədə onların əqidələrindən danışanda isə, yəni düz onların batıl əqidələri var, yəni batıl əqidə daşıyırlar. Şək yoxdur ki, yəni bu gün də o firqədən olan insanlar mövcuddur. Necə biz dedik ki, onlar yəni Suriyada, Suriyanın qərbində, Türkiyənin Suriyanın sərhədində, Lübnanda, Kürdistanda, Xorasanda bu yerlərdə mövcuddurlar. Onlar mövcuddurlar bu yerlərdə və onlar demək olar ki, tam batıl əqidəni daşıyırlar. Şansı ki, bu batıl əqidələrin biri bəs eləyər ki, insanı küfrdən çıxartsın. Və onlardan ən birinci, ən əzəmət, ən şiddətli küfrü olan da nədir? Əlini ilah saymaqları ki, yəni əli, yəni ilahdır, əli onların Rəbbidir. Biz də deyirik ki, bu etiqad da ümumiyyətlə 12 imamlara, ümumiyyətlə rəhbərlərə kimdən gəlib çıxıb? Abdullah ibn Sabadan gəlib çıxıb ki, yəni o, yəni təxminən öz dəvətinə, o da öz dəvətini mərhələrindən başlamışdı, birdən-birə, yəni o etiqadı daşımırdı, sadəcə Əli Peyğəmbərin, necə deyərlər, vəsiyyət elədiyi insandır, bu cür adla başlayıb, onu axırda yetib ilahlaşdırmışlar və bu etiqad da bugün də Nusayriyyə firqəsinin daşıdığı etiqaddır. Və onlar etiqad edirlər ki, yəni Allah subhanahu taala Allah subhanahu, yəni Allah, yəni Əlidə, Əliyə, necə də Əliyə qarşı Əlidə həll olundu və sonra iddia elədilər ki, Əli də Allah Əlidə, yəni ilah olandan sonra Əli Məhəmmədi yaratdı. Sonra Məhəmməd də necə deyirlər, dedilər ki, Əli Məhəmmədi yaratdı və Məhəmməd də Salman Farsini yaratdı və Salman Farsi də özündən sonra 5 nəfəri yaratdı. Onlardan biri də Miqdad, yəni Miqdad sahabədir ki, Miqdadı yaratdı. Miqdad hansı sahabədir? Miqdad da yəni Əlinin yaxınlarından biridir ki, hansı ki, Əlinin hədisini Miqdad rəvayət eləmişdir ki, yəni Miqdad Əlinin qulluqçularından biridir. Çünki Əli radiyallahu anh ki, məşhur hədisi var ki, deyir ki, kuntu raculan məzdə, yəni məzdi də, yəni kişidə çıxan sudur ki, yəni şəhvətdə çıxan sudur. Əli radiyallahu anh deyir ki, mən deyir, çox bu cür insan, çox məzdi çıxan insan idim və deyir, mən Peyğəmbər s.ə.v öz mövqeyimə görə, yəni mən onun qızının əri olduğuna görə utandım soruşmağa və deyir, Miqdada dedim soruş. Miqdad Əli nə idi? Əlinin qulluqçusuydu. Və bunlar da Nusayrilər deyirlər ki, güya Əli, Allah Osmanlı Əli də həll olundu və Əli Məhəmmədi yaratdı, Məhəmməd də Salmanı yaratdı, Salman yəni Farsini, Salman Farsi 5 nəfəri yaratdı, 5 yetimi yaratdı, yəni bunu belə deyirlər, birinci yetim Miqdad adına sahabədir ki, və Miqdad deyir ki, insanların Rəbbi deyən insanları yaradan Miqdaddır, onları xələq eləyən odur. O da deyir ki, yerdə göydə idarəsi eləyən kimdir? Həmən Miqdaddır. Və ikində deyir ki, Abu Zərdir. Abu Zərdir ki, Abu Zər də deyir ki, ulduzları, planetləri idarə eləyəndir. Yəni bu odur və zəlzələləri, ulduzları, planetləri idarə eləyən deyir Abu Zərdir. Və üçüncü deyir ki, Abdullah ibn Ravahədir, o da sahabədir. Və deyir ki, o isə deyir ki, külək, bir də külək mələyidir, külək idarə küləyi idarə elədi, bir də insanların ruhunu, bəşərin ruhunu alandı.
Və dördüncü isə deyir Osman bin Məzumdur ki, o da deyir ki, insanların saymağına, insanların bədən temperaturlarının ölçülməsinə və onların xəstəliklərinin, yəni aşkar edilməsinə layiq olan, daha doğrusu o işi yerinə yetirən isə həmən isə Osman adında, yəni məxluqdur. Və beşinci deyir ki, Qənbəri bin Kədəndir ki, o da deyir ki, insanlara ruh üfləyəndir. Yəni bunlar bu cür etiqadla yaşayırlar, hansı ki bu etiqad, yəni yer, göy, planetlər və yaxud da ki bunların etiqadı və bu etiqadlar tamamilə mədruslər nədir? Etiqadlarına, fikirlərinə tamamilə uyğun gəlir. Və düzdür, bu da hamısı batıl şeylərdir və onların sonraki əqdələri isə ruhlar barəsindədir ki, ruhlar barəsindədir ki, onlar da bitənəsx deyirlər. Tənəsx odur ki, insan öləndən sonra onun ruhu keçməsi. Bu mərhələ də ümumiyyətlə onu göstərir ki, onların bu cür söz deməyə ki, insanın öləndən sonra ruhu oradan keçir, bura keçir, bundan o birisən keçir, bu əslində isə qiyaməti inkar eləmək deməkdir. Çünki hamı, kimsə etiqad eləsə ki, insan öləndən sonra ruhu oradan keçir, bura, bu nə deməkdir? Deməli, həyat davamlı var, həyat bitmir. Və bu da nə deməkdir? Qiyaməti inkar eləmək deməkdir ki, və bunlar da bu barədə, yəni ruhlar barəsində əsas 4 mərhələdə batilləri var ki, o mərhələni də onlar nəsx, məsx, fəsx, bir də rəsx adlandırırlar. Deməli, birinci mərhələ nəsxdir ki, deyirlər ki, insanın ruhu, yəni Adəmin ruhu Adəmə keçməsi. Yəni, əgər insanın ruhu öləndən sonra bir Adəm övladından, başqa Adəm övladından keçirsə, buna nəsx deyirlər. Və ikinci mərhələ isə məsx sadəcə ki, əgər o da ki, insan Adəm övladı öləndən sonra onun ruhunun, necə deyərlər, heyvana keçməsidir. Aydındır. Yəni, hansı bir heyvana keçməsi, bu onlarda məsx sayılır. Və üçüncü təsxdir ki, və onlar deyirlər ki, ruhun Adəm övladından çıxıb, yəni hansısa bir həşəratlara, yerdə yaşayan həşəratlara girməsinə bunlar fəsx deyirlər və dördüncə bunlarda rəsxdir ki, o da ki, rəsx o da o deməkdir ki, yəni insan öləndən sonra, Adəm övladı öləndən sonra ruhu ondan çıxıb, necə deyirlər, ağaclara, bitkilərə, dağlara, daşlara keçməsi. Bu da onların, necə deyirlər, bu da onlara rəsx sayılır. Həmçində onlar bunu iddia eləməkdə odur ki, yəni deyirlər ki, yaxşı insanın ruhu yaxşı insana keçir və pis insanın ruhu sədik pislərə keçir. Necə ki, onlar iddia eləyirlər ki, necə onların sahabələr barəsində etiqadlarına gələnə deyəcək ki, inşallah onlar eşyəyi bir də qatırı pis heyvan sayırlar. Həmçində qoyunu. Onlar deyirlər ki, Əbubəkrin Ömərin ruhları eşyəylə qatıra keçib. Ona görə onlar o heyvanları çox əziyyət verir. Həmçinin deyirlər ki, Ayşə radiyallahu ruhu da deyir qoyuna keçib, yəni qoyunlara keçib və onlar da o cür qoyundur, eşyədir, qatırdır, bu cür heyvanlara çox əziyyət verirlər. O niyyətlə ki, güya Əbubəkrin Ömərin Ayşənin ruhu onlara keçib. Və onlar deyirlər ki, yaxşı insan əgər yaxşısa, ruhu yaxşı insana keçir, əgər pisdirsə, pis insansa onun deyir ruhları, yəni donuzlara, meymunlara, itlərə keçir. Yəni bu cür, yəni etiqadlar onu göstərir ki, bu isə tamamilə İslamın əsaslarına zidd olan etiqadlardır. Hansı ki, yəni İslamda belə bir şey yoxdur və bu etiqad isə tamamilə məcusilərin, yəni etiqadıdır. Ancaq onların ibadətlərinə gələndə isə, düz onların ibadətləri tam aydın kitablarda yazılmayıb. Çünki onlar, necə deyərlər, çalışıblar ki, ən yüksək səviyyədə öz ibadətlərini gizləsinlər. Ancaq onların içindən olanlar, yəni onların bəzi ibadətlərinin növlərini yazıblar ki, hansı ki onlar deyir ki, onlar namazı, yəni adi 5 rükət qılmırlar, onlarda namaz 5 dəfədən çoxdur və onlarda deyir, ruku, səcdə yoxdur, namazdan ruku, səcdə yoxdur. Ancaq namaz, oruz barəsində isə onlar deyir ki, yəni oruz yeməkdən, içməkdən deyil, oruz şəhvətdən oruz. Yəni ki, insan bir ay əzində ailəsindən yaxınlıq eləmir. Ancaq isə insan o bir ay əzində yiyib içə bilər. Aydındır. Yəni onlarda oruz yemək içmək deyil, onlarda oruz yəni şəhvətdən qorunmaqdır. Yəni şəhvət bir ay yaxınlaşmırsan öz ailəvə. Ancaq həc barəsində onların fikirləri odur ki, yəni həc deyir bütpərəstlikdir. Yəni İslamın əvvəl olan bütpərəstlikdir ki, necə ki İslamdan qabaq necə deyərlər insanlar gedib bütlərə səcdə etmirdilər. Həmçinin deyirlər ki, İslamda da bu tavaf eləmək, həcc eləmək, qara daş öpmək və boş-boş gedib daş kiçsən, onu etsən, bunu etsən, bunlar deyir hamısı nədir? Bunlar yəni ki bütpərəstliyin yəni əlamətlərindəndir. Ancaq Nusayrilərin sahabələr barəsində mövqelərində isə dedik ki, yəni onlar ümumiyyətlə sahabələri yəni görən gözləri yoxdur.
xüsusən də onlar etiqad edirlər ki, o sahabilər, yəni münafiq idilər, kafir idilər, başlıqda olmaqla Abu Sufyan kimi, onun oğlu Muaviyyə kimi, həmçində onlar, yəni Əbubəkir, Ömər, Ayşə radiyallahu haqqında da, yəni onların rəylərini öyrəndik ki, onlar etiqad edirlər ki, Əbubəkirlə Ömərin ruhu eşyəylə qatıra keçib və Ayşənin ruhu səyyəni, necə deyərlər, qoyuna keçib. Ancaq bunlar isə ondan irəli gəlir ki, niyə görə onlar məhz Əbubəkir Öməri xoşlamırlar? Çünki onların dövründə, yəni Ömər Adilan dövründə o boyu da Fars dövlətini dağıtdılar. Yəni Fars dövlətini diz üstə qoydular və bunlar da, yəni həmən bu məcusilər də əsilləri Farsdan olduğundan onlar demək olar ki, sahabləri xüsusən də Öməri, Əbubəkir görən gözləri yoxdur. Hansı ki, bizdir ki, həmən o tayfanın, yəni firqənin, Nusayri firqəsinin banisi də elə məcusidir Farslı və onların davamçıları da Farslar məcusilərdir və həqiqdən də yəni ağılları naqis olan insanlardır. Və onlar iddia edirlər ki, həmən bu sahabələr, yəni kafir olduqlarından onların ruhları da, yəni donuzlara, yəni itlərə keçir. Yəni bu da hansı, yəni batil etiqadlardır. Ancaq onların, yəni 9-cu bölmədə isə Nusayrilərin bayramları. Bayramlarına gəldikdə isə Nusayrilər ümumiyyətlə bayramları çoxdur. Bayramlardan biri, yəni İdul Qadirdir. Qadir deyəndə Qədir qum, yəni deməkdir. Yəni həmin o vaxtı o günü bayram eləyirlər. İdul Fitr, yəni Ramazan bayramıdır. İdul Ədhə, Həcc bayramıdır. Və İdul Əşura, Hüseyn radiyallahu anh öldüyü gündür. Və İdul Qadir, əsani ikinci Qadir. Ondan sonra İdul Novruz, Novruz bayramıdır ki onlarda, İdul Məhrəcan, Məhrəcan bayramı, İdul Salib, Xristan bayramı, yəni xas bayramı, və İdul Qitas, yəni Qitas bayramı, və İdul Səhv, Səhv bayramı və ümumiyyətlə bayramları çoxdur bunların, miladi bayramları var və bayramları bunlardan çoxdur və bu bayramların bütün məzmuna baxanda görürük ki, bunlarda demək olar ki, bayram hamısı qarşı bir-birinə. Yəni, xristiyanların, yahudilərin, bütpərəslərin, müsəlmanların, bütün dinlərin buna yəni qarışdı var özlərində. Deməli, Ramazan bayramı, həc bayramı müsəlmanların bayramıdır. Xas bayramı, milad bayramı nasranlərindir. Novruz bayramı məcusilərindir. Başqa bütpərəslərin bayramı var ki, görür ki, bunlar neyinə, bunlar bunu tamamilə qarışıb. Hansı ki, bunların, bu Novruz bayramı isə, necə deyərlər, bunların öz alimləri yazırlar ki, yəni, Rafizi alimi olan Abdülhüseyn Əskəri yazır ki, bunların bu bayramı, Novruz bayramını keçirməkləri, bu deyir onların Farsdan törəmələrindən irəli gəlir ki, bu bayram deyir hansı ki nədir? Bu bayram İslamdan qabaq Farslarda var, bu Novruz bayramı var idi, yəni buna Neyruz deyirdilər ki, yəni od bayramı idi. Çünki bəziləri elə bilir ki, bu Novruz, bu yay fəsli, payız fəsli yəməyin əslində isə bu bayram onlarda odla bağlı bayram idi ki, hansı ki, Əli radiyalan da küfada olanda, yəni ona da, yəni Novruzda pişirilən, yəni Novruzda pişirilən şirniyyatlardan gətirmişdi. Yəni düzü Novruzdan başqa vaxt idi. Əli radiyalan o Novruzda pişirilən neymətlərdən gətirmişdi. Necə ki, məsəlçün, biz də bugün, məsələn, Novruzda bizdə keçirdilər Azərbaycanda, yəni cahillər keçirdilər, kəkər, bura, paxlava, nəsə, oyundan bundan pişirirlər. Hansı ki, o neymət özü o vaxt yeməyə qadağandı. Amma ki, ondan başqa vaxt isə, kimsə əgər, məsəlçün, evində istəyir, şəkərba pişirsin, paxlava pişirsin, qoğal pişirsin, aş pişirsin, bu nədir? Bu qadağanı yoxdur. Sadəcə qadağan həmin o vaxtı pişirilənə görədir ki, o da həmin o bayramı yəni uzatmaq deməkdir. Hansı ki, bu da necə ki, Abdülhüseyn Əskəri, yəni Rafizi alimi olan Abdülhüseyn Əskəri yazır ki, bu bayramı onlar necə deyirlər, keçirməkləri onların Farsdan törəmələrindən yəni irəli gəlir. Ancaq Ramazan bayramında nədir, şəkər bura paxlava pişirmək olar. Ancaq onların firqələrinə gəldikdə, yəni 11-ci fəsildə, yəni Nusayrilə firqələrinə gəldikdə isə onların firqələrindən Əl-Cirana firqəsidir ki, o da onların Cirana kəndlərinə nisbətdədir ki, o kəndə nisbət olur. Bir də Əl-Qeybiyyə, onlar hansı ki, onlar qeybçilər adlandırır, ona görə ki, onlar qeybdə olana təslim olub, necə deyərlər ki, yəni onlar təvəssül eləməyi, təvəkkül eləməyi tərk elədilər və dedilər ki, qeybdə nə varsa bizdə odur. Yəni işləməyə çalışmaq bunlarda yoxdur, yəni ağlımıza nə yazılırsa o da olacaq. Yəni qeybdə bizə nə varsa o da olacaq, bu da yəni İslamın, necə deyərlər, əsaslarına zidd olan etiqad. Yəni bu firqənin də o qeybiyyə firqəsi var ki, onlar da bu şeyə görə bu adı qazanmışlar. Sonra onların firqələrindən Əl-Məxusiyyədir ki, onların da Məxus adlı, yəni
yani banislərinə nisbətdə olan firqədir ki və üçüncü ki Ənniya sifədir ki onların da Nasir el-Hasuri adlı adamına nisbətdədir ki yani onların yani bu firqəsini yaradanların adlarına olan nisbətidir. Ancaq onların mövcud olduğu yerlərə gəldikdə isə yani onların yani müəlliflərindən olan yani Rafizi alimlərindən olan Abdülhüseyn Əsqəri yazır ki onlar ən çox yaşayırlar bugün yani o öz dövrünü yazır o da təxminən 2-3 əsr yani təxminən 2-3 əsr deyiləmir 1 əsr, əsr yarım geridə qalan yani onların alimlərindəndir o öz dövrünü yazır ki onlar bugün deyir necə deyirlər Suriyanın şimal, canım şimalındadırlar və həmçində onlar Türkiyənin canı tərəfindədirlər həmçində ki Lübnanın şimal tərəfindədirlər və Fars torpaqlarındadırlar və Türkistan bir də Rusiya bir də yəni Kürdistanda yəni yaşayanlar yəni aydındır yəni bunlar bugün yəni o adı çəkilən yerlərdə yəni mövcuddurlar və o ki qaldı yəni 12-ci yəni sonuncu bölməyə yəni sonuncu fəsilə ümumiyyətlə yəni İslamın yəni sərkərdələri İslamın xəlifələri misal üçün çəkmək olar Osman Abdülhəmidi Osmanlıların xəlifəsi ondan sonra Səlim yəni 7-ci indi deyirlər Osmanlıların 7-ci yəni xəlifəsidir həmçində Salahəddin Eyyubi yəni bu kimi insanlar neçə dəfələrlə mühavilələr yəni şey göstəriblər ki bunları dinə qayıta, İslam'a qayıta amma bacarmırlar. Çünki Salahəddin Eyyubi yəni o zaman ki o xristianları necə deyirlər Fələstindən çıxardanda Fələstindən çıxardanda çünki artıq o vaxtı xaç yürüşündə yəni biz dedik ki yəni xaç yürüşündə ondan sonra Manqol Tatarların 590-cı ildə yəni Bağdadı ələ keçirməyən əsas onların havadarları köməkçiləri kim idi? Yəni Batıniyə firqəsindən bir də həmən bu firqədən Nuseyriyə firqəsindən olan insanlar idi. Və Salahəddin Eyyubi da bilirdi ki bunlar İslam'a nisbət olunurlar və o xaç pələstləri dağdandan sonra məhv eləyəndən sonra bu Nuseyrilərə bir yerə həmən firqənin adamlarını bir yerə yığıb və onlara məscid dişdirib ki ibadət eləsinlər və onlar Salahəddin Eyyubi sağ olana qədər ibadət eləyirdilər və Salahəddin Eyyubi öləndən sonra isə həmən o məscidi neylədilər? Tövlələrə çöndürdülər. Yəni tövlələrə çöndürdülər ki bu da onların yəni həqiqətən də yəni qəlblərinin yəni xarab olmaqdan elə gəlir. Həmçində onlardan necə deyirlər Zahir Bibir hansı ki Manqol Tatarları yəni dağdandan sonra yəni Bağdadda başqa da Manqol Tatarlar dağdandan sonra o deməli Nuseyrilərə bir yerə yığdı məsciddə topladı ki namaz qılsınlar ancaq onlar yenə bunu yerinə yetirmədilər həmçində Sultan Osman yəni Səlim adında Sultan Osman onlara məscid tikdirdi ki onlar ibadət eləsinlər onlar ondan üz döndədilər qaçıb getdilər həmçində onların xəlifələrinə olan İbrahim Paşa yəni o Məhəmməd Əli Paşanın oğlu idi yəni Misrin valisinin oğlu idi o da onlar üçün nisbətlərlə şey göstərdilər məscid tikdirdilər onlar ibadət eləsin onlar ondan üz döndədilər həmçində Osman Sultan Osman Sultanı olan Abdülhəmid nisbətlərlə şey göstərdi məscid tikdirdi mədrəsələ tikdirdi amma onlar buna baxmır onlardan üz döndərdi həmçində Şeyx İslam İbn Teymiyyə də onlara çox nəsihətlərdən sonra onlara çox necə deyil öyüd nəsihət eləndən sonra dəvət eləndən sonra axırda yəni gördü ki bunların ki elə döyüşməkdən başqa bir şey deyil onlara qarşı döyüşdü və onlar demək olar ki məhv elədi onları özənin Kəsrəvan dağı yaxınlığında necə deyərlər onların torpaqlarını fəth elədi yəni ki onlara çox öyüd nəsihət eləndən sonra gördü ki bunlara xeyri yoxdur və bütün bunlar hamısını göstərir ki bu xərəb batil yəni batil xarab firqəsi olan Nuseyri firqəsi yəni öz necə deyirlər əqidələrində, firqələrində olaraq qaldılar. Yəni baxmayaraq ki onlar nə qədər şey göstərdilər, onlar bundan yəni üz döndərmədilər və bu barədə də Nuseyri firqəsi barəsində bu qədər və gələn dərsdə inşallah yəni yeni firqə duruzlar haqqında inşallah danışacağıq və düzünü Allah bilir. Sallallahu Muhammedun və aləl Muhammed.